Hörmətli Mehriban xanım, sizdən xahiş eləyirəm. Mənə kömək edin, mənim anam tapılsın. Heç bir qurum mənlə maraqlanmır. 11 dəfə ayağım kəsilib. Birinci qrup əliləm. Özüm veteran qızıyam. Atam müharibə iştirakçısında veterandır. Sizdən artıq dərəcədə xahiş edirəm. Mehriban xanımıma kömək et, yalvarıram. Baxın, hər işimi özüm görürəm. Evimi silirəm, evimi süpürürəm, qapımı süpürürəm. Sizdən artıq dərəcədə xahiş edirəm. Heç bir qurum mənim anamın itkinliyi ilə maraqlanmırlar. Sizdən artıq mənim göz yaşıma son qoyun. Mənim yollarda qalmaq yoluma son qoyun. Mən anam mənə tapılsın. 2 ildir ki, anadan bir xəbər almırlar. 2 ildir ki, dövlət qurumları mənim qapımı açmırlar. Hətta elə bir dövlət qurumların yanına gedirəm, gedib onları mən tapa bilmirəm. Mən maşın tutub gündə 2 dəfə o dövlət qurumun mən qapısında oluram. Yanvar ayına 2 il anamın itkisi olacaq. Mən 2 ildir ki, ana üzünə həsrətəm. Anasızam. Mən anamın axtarışı getmir. Artıq dərəcədə xahiş edirəm Mehriban xanımımızdan. Artıq dərəcə siz də anasınız, məni başa düşərsiniz. Mehriban xanım, mən Zümrüd anamı axtarıram. Mən ana qucağına ehtiyacım var. Ana nəfəsinə ehtiyacım var. Mehriban xanım, yanvarın 13-dən 2 il anamın itkindir. Bir insan gəl mənim qapımı döymür ki, Anna, biz sənin yanındayıq. Biz ananın axtarışını eləyirik. Heç biri gəlib mənim qapımı döymür. Mən anamın axtarışını etmirlər. Nə olarım, xahiş eləyirəm. Mənim səsimə səs verin, mənim anam tapılsın. Mən sosial mediada nə qədər paylaşımlar olunuram. Oradan heç bir səs soraq çıxmır. Mənim səsimə səs verilmir. Mənim amma bir sosial şəbəkədə asfalt zavodumuzu paylaşdım, müraciət etdim. Həmən dəqiqə eşidən kimi mənim səsimə səs verdi. Mənim qapıma asfalt töküldü. Mənim 2 qılçam yoxdur. Amma sosial mediada 2 ildir mənim anamın fəryadı gedir. Ana itkini gedir, ağlayıram, özümü öldürürəm, mən amma səsimə səs verən yoxdur. Kalbimi kırıyorlar anne. Her gün biraz daha ağır. Yalanlar söylüyorlar. Her söz bir öncekine sağır. Ağır ağır iyileşiyor. Bağır çağır yaraları. Bir yanım masum çocukluğum, bir yanım çıkmaz sokak anne.